mənim üçün həyatdır. Dənizçilik macəra dolu bir peşədir. Dənizçilik məsuliyyətli və şərəfli peşədir. Məqsədə gedən yol keyfiyyətli təhsildən keçir. Azərbaycan Dövlət Dəniz Akademiyasında çətin və qürurlu peşənin sirlərini öyrənir. Bu işdə bizə peşəkar dənizçi pedaqoq heyəti yardımcı oldu. Dənizçilik sahəsində ən qürurlu, ən çətin peşələrdən biri mexanik peşəsidir. Gələcəyin mexaniki kimi deyə bilərəm ki, mexanik gəminin döyünən ürəyidir. Uşaqlıqdan dənizçilik sahəsində idarə etməyə böyük meyil göstərmişəm. Xəzər dəniz gəmiçiliyinin bizə bu istiqamətdə verdiyi dəstək danılmazdır. Artıq dəniz bizi səsləyir. Növbə bizimdir.